Qərbin Ukraynaya hərbi yardımı davam edir. Berlin Kiyevə texnika və sursat da daxil olmaqla yeni hərbi yardım paketi göndərib. Ən son tədarüklərə 3 Gepard özü yeriyən Zenit qurğusu, Leopard tankları üçün sursat daxildir. Bundan əlavə paketə 2500 ədəd artilleriya mərmisi daxil edilib. Təkcə bu il Kiyev Berlindən 4,134 milyard avro dəyərində silah alıb. Əlavə olaraq 10,000 Ukraynalı hərbçi Almanya'da təlim keçib. Müharibə başlayandan bəri Almanya Ukraynaya 6 milyard avrolu hərbi yardım göstərib.